Yeni klinikada Təbib Akademiyası və Həkimlər və Təbib Tələbələr İctimai Birliyinin birgə əməkdaşlığı çərçivəsində həyata keçirilən xarici tələbələrin tibbi təcrübə proqramı layihəsinin açılış mərasimi baş tutub. Açılış mərasimində səhiyyə rəsmiləri iştirak edib. Milli Məclisin Səhiyyə Komitəsinin sədri, Millət Vəkili Əhliman Əmiraslanov Azərbaycanın müasir, qüdrətli və dinamik inkişafa malik olan ölkə kimi tanıdığını qeyd edərək, fəaliyyət göstərən xəstəxana və tibb müəssisələrinin demək olar ki, ən yüksək standartlara cavab verdiyini bildirib. Təbibin icraçı direktoru Vüqar Qurbanov yeni klinika həkimlərinin dünyanın 22 ölkəsindən olan 15 əcnəbi tələbənin yüksək ixtisaslı bir həkim kimi yetişməsində töhfə verəcəklərini qeyd edib. Azərbaycan səhiyyəsi üçün daha bir qürur verici bir gündür. Çünki artıq əvvəllər Azərbaycan həkimləri, Azərbaycan rezidentləri xaricdə təhsillərini artırmaq üçün digər ölkələrə müraciət edirdilər. Amma bugün dünyanın 22 ölkəsindən rezidentlər artıq yeni klinikada təcrübə mübadiləsi üçün və öz təcrübələrini, biliklərini artırmaq üçün bizim dövlət müəssisələrinə müraciət edirlər. Və yeni klinikada çalışan həkimlərimiz bir ay müddətinə, 4 həftə müddətinə bu xaricdən gəlmiş həkimlərə, rezidentlərə öz bilik və bacarıqlarını öyrədəcəklər və onların burada yaxşı təcrübə keçməsi üçün tam şərait yaradılıb. Və qonaqlar artıq 3 gündür ki, burada fəaliyyətdədirlər və hər biri yaradılan şəraitdən məmnunluğunu bildirirlər. Layihə ilə bağlı Təbib Akademiyasının rəhbəri Tural Xasbolat Səhiyyə televiziyasına danışıb. Biz Təbib Akademiyası olaraq müxtəlif yerli və beynəlxalq təşkilatlarla əməkdaşlıq edirik və bugünkü tədbir də bizim Həkimlər və Təbib Tələbələr İctimai Birliyinin birgə layihəsi idi ki, hansı ki Avropadan 15 ölkənin tələbələri, tibb tələbələri bugün yeni klinikada bir aylıq təcrübə keçmək üçün gəliblər. Müxtəlif ixtisaslardan neonatologiya, pediatriya, ümumi cərrahiya, kardiologiya kimi ixtisaslara təcrübə keçirlər bir ay müddətində. Artıq xarici tələbələr, özəl Avropanın tələbələri dövlət klinikasına, Azərbaycana yeni klinikaya təcrübə keçmək üçün gəlirlər. Bu çox sevindirici haldır və yaratdığı şəraitə görə rəhbərliyə dərin təşəkkürümüzü bildiririk ki, bu tələbələrin burada yüksək səviyyədə təlim və praktik təcrübələrini artırmaq üçün şərait yaradılıb. Biz Təbib Akademiyası olaraq onlar üçün hər həftə müxtəlif seminarlar, təlimlər təşkil edirik. Bu da onların burada olduğu müddətdə daha peşəkar, daha yüksək səviyyədə təlim keçmələrinə şərait yaradacaq. Həkimlər və Təbib Tələbələr İctimai Birliyinin sədri Murad Yusifli layihənin əhəmiyyətini vurğulayıb. Bu layihələr 2007-ci ildən bizim Beynəlxalq Tibb Tələbələri Assosiasiyaları Federasiyasına üzvlüyümüzdən sonra daha fərqli bir miqyas, daha fərqli bir vüsət alıb. Və məhz IFMS-yə olan üzvlük sayəsində biz hər il mübadilə proqramları təşkil edirik. Hansı ki, xaricdən gələn tələbələrin Azərbaycan klinikalarında, eyni zamanda da azərbaycanlı tələbələrin xarici ölkələrin klinikalarında istehsalat təcrübəsi keçməsini təmin edir. Artıq 15 ilə yaxındır ki, biz Səhiyyə Nazirliyinin dəstəyi ilə Azərbaycan Tibb Universitetinin tədris klinikalarında bu layihəni icra edirdik. Bu ildən təbibin də prosesə qoşulması ilə bərabər və təbibin dəstəyi ilə yeni klinikada mübadilədə iştirak etməyə başladı və bizim ondan çox ölkədən 15 tələbəmiz bugünkü gün yeni klinikanın müxtəlif şöbələrində öz istehsalat təcrübələrinə başlayıblar. Tələbələrlə olan görüşlərimiz zamanı, istər klinikanın rəhbərliyi ilə olan görüşlərimiz zamanı hər iki tərəf də mübadilədən olduqca razıdırlar. Tələbələrimiz şöbələrdə yüksək səviyyədə Azərbaycanın səhiyyə sistemi ilə tanış olurlar, xəstələrin müayinəsində iştirak edirlər, əməliyyatlara daxil olurlar. Bugünkü tədbirlə də biz həm tələbələrimizə xoş gəlmisiniz demiş olduq, eyni zamanda onların Azərbaycanın zəngin mədəniyyəti, dərin irsi ilə tanış eləmiş olduq. Ümid edirik ki, onlar buradan xoş təəssüratlara ayrılacaqlar. Layihə çərçivəsində Azərbaycanda istehsalat təcrübəsi keçəcək 21 əcnəbi tələbənin 15-inin yeni klinikada müxtəlif tibbi şöbələrdə təcrübə keçməsi nəzərdə tutulub.
For the first thing, it's my first very time to travel alone. Bu ilk dəfədir ki, xarici ölkəyə tək bir vəziyyətdə səyahət edir və Azərbaycan seçməsinin səbəbi o idi ki, həm Azərbaycan daha güvənli bir ölkədir, həm də tibb təhsilində daha yaxşı təcrübə ala biləcəyi və daha yaxşı inkişaf etmiş bir ölkəyə getmək istəyirdi. Ona görə Azərbaycanı seçdi. Həmçinin də bu fikri ilə çox razıdır və Bakıdan da çox razı olub bu fikri ilə. Bakı həm çox gözəl bir şəhərdir. İlki gəzəndə də burada çox maraqlı yerlər gördüm və bu fikri ilə çox məmnundur. New people to get new friendships. Burada yeni insanlarla tanış olmaq, yeni dostluqlar, hansı ki illər sürə biləcək dostluqlar edinmək istəyir. Həmçinin burada yeni təcrübələr, müxtəlif mədəniyyətləri görmək istəyir və ümid edir ki, burada da burdakı insanlar da çox, yəni qonaqpərvər idi və burdakı zamanından çox xoşbəxtdir. Tələbələr cərrahiyyə və transplantasiya mərkəzi, ürək damar mərkəzi, reproduktiv sağlamlıq və ailə planlaması mərkəzi, somatik və strok mərkəzi, insult mərkəzi, hematologiya və sümü iliyi nəqli mərkəzi tərkibində fəaliyyət göstərən şöbə və bölmələrdə aidiyyəti üzrə təcrübə keçəcək. Tədbirdə Yeni Klinika Həkimləri adından çıxış edən direktor Barat Yusubov yeni klinikanın ölkənin müxtəlif bölgələrindən müraciət edən vətəndaşlara xidmət göstərməklə yanaşı, həkim rezidentlərin təhsilində önəmli yer tutduğunu xüsusi vurğulayıb. Sonda İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev istehsalat təcrübəsi üçün Azərbaycana gələn tələbələrə uğurlar arzulayaraq bu cür layihənin ölkə səhiyyəsi üçün önəmli olduğunu bildirib.